Kürdəmir sakinindən külli miqdarda narkotik vasitə və silah-sursat aşkar olunaraq götürülüb. Hadisə rayonun Köhünlü kəndində qeydə alınıb. Belə ki, Kürdəmir rayon polis şöbəsinə rayonun Köhünlü kənd sakini 60 yaşlı Sadiq Mikayılovun qanunsuz olaraq narkotik vasitənin yaşadığı evdə və evin həyətyanı sahəsində saxlaması, eləcə də satması barədə məlumat daxil olub. Verilən məlumat əsasında rayon polis şöbəsi əməkdaşları tərəfindən deyilən ünvana baxış keçirilir. Yaşadığı evdən bir ədəd İJ markalı 16 kalibli odlu ofisla haşır olunmuşdur. Axtarış tədbirlərinin davamı olaraq onun həyətinin torpaq sahəsində, torpağa basdırılmış halda 14 ədəd şüşə balonlarda doldurulmuş narkotik vasitə qurdurulmuş markanı aşkar etmişdir. Həmin şəxs ifadəsində həmin cinayət əməlinin törətdiyini etiraf etmişdir. Həmin şəxs bildirmişdir ki, o satış məqsədi ilə külli miqdarda narkotik vasitə olan qurdurulmuş marihuananı əldə edib, daşıyıb və onun satışı ilə məşğul olur. Saxlanılan şəxs etdiyi əməldən peşman olduğunu dilə gətirsə də, necə deyərlər, sonrakı peşmançılıq fayda verməz. Bundan sonra məsələyə qanun çərçivəsində baxılacaq. Rast gəlmişdi, götürmüşdüm, satışı ilə məşğul olurdu, tövsiyə edəmirəm ki, məsələ lazımsız şeydir. Lisiyyəni ümumiyyətlə heç götürməzdim. Faktla bağlı Kürdəmir rayon polis şöbəsinin istintaq bölməsində Azərbaycan Respublikasının cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılır. İstintaq tədbirləri davam etdirilir.